Salam əz məktəbli dostlar və mən izləyən valideynlər. Bugün səhifə 54-də olan tapşırıqları izah edəcəm. Uşaqlar, biz keçən dərsimizdə Uğurun Sirri mətni oxuduq. Əminəm ki, həmin mətni xatırlayırsınız və bir daha təkrar edək. Orada bir gənclə danışılırdı. Həmin gənc hansı döyüşdə yaralanmışdı? Bəli, Qarabağ döyüşlərinin birində yaralanmışdı. Uşaqlar, bəs o, onun hansı bədən üzvü zərər görmüşdü? Bəli, onun gözləri görmə qabiliyyətini itirmişdi. Uşaqlar, bəs həmin gənc nə ilə məşğul idi? Yəni, onun sevdiyi məşğuliyyəti nə idi? Bəli, o idmançı idi. Həmin gəncimizin də adı İlham idi. Biz indi onu daha yaxından tanıyacağıq. Uşaqlar, şərtimiz belədir. Uğurun Sirri mətninin davamını oxuyun. İlhamın seçimi ilə öz təxminlərinizi müqayisə edin. Gəlin, baxaq. İlham Gənclər və İdman Nazirliyinə müraciət etdi. Ona Paralimpiya üzrə cido idman növü ilə məşğul olmağı təklif etdilər. 4 il fasilədən sonra İlham yenidən məşqlərə başladı. O, var gücü ilə məşq edirdi. Tezliklə yarışlarda iştirak etməyə başladı. Yarışların çoxunda uğur qazandı. Nəhayət, Yunanistanda keçirilən Paralimpiya oyunlarının çempionu oldu. Sonralar İlham Zəkiyev dünya və Avropa yarışlarında da dəfələrlə qızıl medal qazandı. İlhamın möhkəm iradəsi, özünə inamı ona uğur gətirdi. Bəli, uşaqlar, uğurun sirri nə idi? İnsanın özünə güvənməsi və möhkəm iradəli olmasıdır. Əgər insan özünə güvənməsə, öz bacarıqlarını böyütməsə, bu zaman o məğlubiyyət yaşayar, yəni uğur qazana bilməz. İnsan ilk əvvəl özünə inanmalıdır ki, bəli, mən bunu bacararam, mənim istedadım var, mənim qabiliyyətim var, mən bunu etməyi sevirəm. Deməli, İlham döyüşlərdə zədə alsa da, yaralansa da, görmə qabiliyyətini itirsə də, yenə də özünə inamını itirmədi. O, həyata bağlı idi, həyata bağlı olduğu üçün də yenidən yarışlara qatıldı, döyüşlərdə iştirak elədi və qalib gəldi. Dəfələrlə də qızıl medal qazandı. Paralimpiya sözünün mənası müəyyən əlilliyi olan şəxslərin deməli, idmanla məşğul olmasıdır. Çempion. Çempion kimə deyirik uşaqlar? Yarışlarda qalib gəlmiş şəxsə. Cüdo isə idman növlərindən biridir. Aşağıda verilmiş başlıqları mətnin nömrələnmiş hansı hissəsinə aid etmək olar. Deməli, uşaqlar, bizim keçən dərsimizdə də işarələnmiş hissələr gördük. Baxın, birinci hissə, ikinci hissə və üçüncü hissə. Burada üç hissə var ki, nömrələnib. Gəlin, baxaq. Qalibiyyət. Qalibiyyət sizcə hansı hissəyə aid edilə bilər? Bəli, qalibiyyət üçüncü hissəyə aid edilə bilər. Ananın duası. Bəs sizcə ananın duası işarələnmiş hansı nömrəyə uyğundur? Birinci yoxsa ikinci? Uşaqlar, məncə siz bunu oxuyub tapa bilərsiniz. Tapşırıqcı, cümlələrin fakt yoxsa münasibət bildirdiyini müəyyən edin. Bəli, uşaqlar, bu çox asandır. Bunu dəftərinizə yazacaqsınız. Faktdırsa qabağından fakt, münasibətdirsə qabağından mı yazacaqsınız. İlham Qarabağ döyüşlərində ağır yaralanmışdır. Sizcə bu fakt yoxsa münasibətdir? Bəli, əlbəttə ki, faktdır. O, Qarabağ döyüşlərində ağır yaralanmışdı və görmə qabiliyyətini itirmişdi. Dəqiqdir ki, faktı bilirik ki, o yaralanmışdı. Ham onun üçün narahat idi. Sizcə bu fakt yoxsa münasibətdir?
Hamı İlham üçün narahat idi. Hamı onun üçün narahat idi. Mətnə əsasən biz münasibət bildirsək, mətnə əsasən həqiqətən də faktor ki, hamı İlham üçün, yəni onun üçün narahat idi. Amma onu tanımayanlar da var idi ki, yəni onu tanımayanlar onun üçün necə narahat ola bilərdi. Ona üçün ancaq onu tanıyan insanlar narahat idi. Bu mətnimizə əsasən fakt sayılır. Yəni mətnə əsasən götürməsək, düzdür, münasibətdir, lakin mətnimizdə belə bir cümlə olduğu üçün biz bunu fakt kimi qəbul edəcəyik. Həkimlər onun sağalacağına inanmırdılar. Yenə də burada əslində mətnə əsasən götürəndə fakt sayılır, lakin bu münasibətdir. Çünki həkimlər onun sağalacağına belə düşünə bilər. Biz özümüzü həkimlərin yerinə qoyaq, həkimlərin fikrincə, onların zənnincə İlham sağalmayacaqdı. Yəni inanmırdılar. Bu münasibət kimi götürək gəlin. İlham Zəkiyev dəfələrlə paralimpiya çempionudur. Bəli, paralimpiya üzrə qatıldığı bütün, daha doğrusu digər yarışlarda da o çempion oldu. Dəfələrlə çempion oldu. Onun idmana qayıtmaq istəyi hamıya xəyal kimi görünürdü. Bəli, bu bir fakt idi ki, hamı bunu xəyal kimi düşünürdü ki, o necə sağalacaq, o görmə qabiliyyətini itirdiyi halda necə yarışlara qatılacaq. Bu bir fakt idi ki, insanlara bu xəyal... Əslində qalsa bunu da münasibət kimi qəbul edə bilərik. Lakin biz mətnə əsasən götürdüyümüz üçün bunu da fakt qəbul edə bilərik. Bu artıq, necə deyim sizə, müəlliminizin görüşünə qalır ki, müəlliminiz də sizin müzakirələrinizə əsaslanacaq. Fakt nədir? Sübut olunan bir şeydir. Yəni, onun idmana qayıtmaq istəyi hamiyə xəyal kimi görünə bilərdi. Yenə də mətnə əsasən fakt götürəcəyik bunu. Tapşırıq ki, mətnində hansı obraz haqqında verilən məlumatları, üzr istəyirəm, mətnində əsas obraz haqqında verilən məlumatları bir daha diqqətlə oxuyun. Aşağıdakı plan üzrə obrazı təsvir edin. Aha, obrazla ümumi tanışlıq. Gəlin baxaq, biz başdan başlasaq, necə deyə bilərik, onu necə təsvir edə bilərik? Uşaqlar, mən əslində bu fakt münasibət mövzusunda biraz narahat qaldım. Məsələn, mən özüm sinifdə keçsəm, hansına fakt, hansına münasibət deyəcəmsə, gəlin elə, sizə də onlar deyim. O Qarabağ döyüşlərində yaralanmışdı. Bu bir fakt idi həqiqətən də. Lakin hamın onun üçün narahat olması münasibətdir. Çünki onu tanımayan insanlar da var idi. Ona görə biz bunu münasibət kimi götürəcəyik. Dəfələrlə çempion olmuş bir reallıq idi, bəli. Yəni fakt idi, sübut idi ki, o çempion olub və qızıl medal alıb. Sonuncuda isə deyir, onun idmana qayıtmaq istəyi hamıya xəyal kimi görünürdü. Yəni məsəl üçün, təsəvvür edin ki, onun dostları var idi, onlar öz aralarında düşünürlər ki, məncə o qayda bilməyəcək, o bir daha yarışa bilməyəcək. Digər dostu ki, yox, niyə ki görməyi buna əngəl deyil, o istəsə bunu bacarar. Deməli, bunu da nə götürə biləcək? Münasibət götürəcək. Deməli, biz obrazla tanışlıq desək, biz deyəcəyik ki, İlham Zəkiyev, deməli, Qarabağ döyüşlərində görmə qabiliyyətini itirmiş bir gənc idi. 19 yaşlı bir gənc idi. Onun xarici görünüşü necə idi? Onun xarici görünüşü uca boylu, deməli, baxaq, uca boylu, möhkəm bədənli, yaraşıqlı, yumşaq saçları olan bir gənc idi. Yəni, yumşaq saç, yəni də qara saçlı bir gənc idi deyə bilərik. Və onun xarakteri necə idi? Özünə inanlı, iradəli, dözümlü. Bəli, bunlar isə onun xarakteri idi. İndi isə iş dəftərindən səhifə 34-də baxaq. Uğurun sirri mətnin planını oxu. Aşağıda, deməli, aşağıda planın hər başlığına uyğun cümlələr verilmişdi. Deməli, aşağıda planın hər başlığına uyğun cümlələr verilmişdi. Cümlələrin qarşısındakı dairəni uyğun rənglə boya. Aha. Mətnin planı. Birinci necə edin, haqqda danışıldı. Ananın duası. Gələcəyə inam, düzgün məsləhət, uğurun sirri.
Gəlin baxaq. Onun idmana qayıtmaq istəyi hamıya xəyal kimi görünürdü. Sizcə bu hansı rənglə verilmiş başlığa uyğundur? Bəli, bu gələcəyə inan deməkdir. Yəni insanlar onun idmana qayıtmaq istəyini bir xəyal kimi görürdülər. Lakin bu ilham üçün nə idi? Gələcəyə bir inam idi. Deməli, biz bu hissəni qırmızı rənglə boyayacağıq. Anası oğlunun oyanması üçün dualar edirdi. Bəli, bu planımızın ananın duası hissəsinə aiddir. Deməli, göy rənglə rəngləyəcəyik. İlhamın möhkəm iradəsi, gələcəyə inamı ona uğur gətirdi. Deməli, bu nə sayılacaq? Uğurun sirri. Uğurun sirri nə idi? Onun möhkəm iradəli, deməli, gələcəyə inamı olması. Yaşıl rənglə rəngləyəcəyik. İlham idmana qayıdacağına inanırdı. Bu nədir? Gələcəyə inam deməkdir. Düşünürəm ki, uşaqlar digər cümlələrində mətnin hansı planına uyğun olduğunu tapa bilərsiniz. Bilməcəni həll etsən, uğurun sirri mətnindəki əsas fikri müəyyənləşdirə bilərsən. Gəlin baxaq, burada rənglər verilib, digər isə də isə fiqurlar verilib, kvadrat və dairə və hər fiqurun qarşısında bir hərf var. Həmin hərflər də müəyyən rənglərin altında yerləşir. Gəlin baxaq, qırmızı kvadrat. Bu kvadratdır, bu isə qırmızıdır. Kvadrata aid olan hərflər, baxın, bunlardır. Qırmızı kvadrat. İ. Göy kvadrat. Kvadrat. Gəlirəm göy rəngin altına. N. Qırmızı dairə. Dairə və qırmızının altında. A. Deməli. Göy dairə. Dairə və onun qarşısında göy rəngin altında M hərf dayanıb. İnam. Uşaqlar, mən düşünürəm ki, digər rənglərdə özünüz tapa bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm.